Yanvarın 8i gün ərzində küləyin maksimal sürəti Bakı və Abşeron yarımadasında 23-28, bəzi yerlərdə isə arı bir 30 metr/saniyədək güclənəcək. Gecəyə doğru isə 18-20 metr/saniyə olacaq. 8-dən 9-a keçən gecə güclü şimal-qərb küləyi 8-13 metr/saniyədək mülayiməşəcək. Böyükdə də əksər rayonlarda yağmursavar şəraiti müşahidə olunsa da, lakin 8-i axşam və 9-u gecə saatlarında bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur. 9-u gündüz saatlarında hava şəraitinin mülayimləşəcəyi, cənubqər küləyinin üstünlüyü müşahidə olunacaq.